Astara. Mənzərəli Talış dağlarının bənzərsiz gözəlliyi, qədim Sım kəndi. Bu kənd Astara rayonunun ucqar kəndlərindən biridir. Dəniz səviyyəsindən təxminən 750 metr yüksəklikdə yerləşir. Sım və Sım ətrafında çoxlu tarixi mənbələr, abidələr vardır. Boda kəndinin hansı daşını qaldırsan, öz qədimliyini, öz şəkillərini əks etdirir. Gördüyünüz bu daşın üstündə həkk olunmuş şəkillər bizim eradan əvvəl 3-4-cü əsrlərə aiddir. Kənddə Kadusi tayfalarının yaşadılmasına aid kifayət qədər məlumatlar var. Bunu şəhər mənbələri də etiraf eləyir. Kadusi tayfaları indiki talışların əcdadlarıdır.